böyük bəstəkar, görkəmli ictimai musiqi xadimi, Respublikanın xalq artisti, dövlət mükafatı laureatı, Şöhrət Ordenli Profesör Cövdət İsmailoğlu Hacıyev 1917-ci il iyunun 18-də indiki Şəki şəhərində anadan olub. 1924-cü ildə Obakiyə gələrək musiqi texnikumunda skripka aləti üzrə ilk musiqi təhsilini almışdır. 1935-1938-ci illərdə Cövdət Hacıyev Azərbaycan Dövlət Konservatoriyasında təhsilini davam etdirərək dahi bəstəkarımız Üzeyir Hacıbəyovdan və Professor Rudolfdan dərslər almış, 1938-ci ildə Pyotr Çaykovski adına Moskva Dövlət Konservatoriyasının bəstəkarlıq fakültəsinə daxil olmuşdur. Müharibə illərində Cövdət Hacıyev ali təhsilini dayandırmağa məcbur olub. Sonradan ali təhsilini davam etdirən bəstəkar 1947-ci ildə Professor Dmitri Şostakoviçin sinfini bitirmişdir. Cövdət Hacıyev müxtəlif musiqi janrlarında opera, simfoniya, kamera instrumental, vokal və xor əsərləri yaratsa da, onun yaradıcılığında aparıcı janr simfoniya ümumilikdə simfonik musiqidir. Bəstəkar 8 simfoniyanın, 3 simfonik poemanın, oratoriya, piano üçün ballada, sanata, abelet simli kvartet, poema, solo və xor mahnılarının müəllifidir. Cövdət Hacıyev yaratdığı simfoniyalarda, Sülh uğrunda simfonik poemasında öz dövrünün ən mühüm problemlərinə toxunaraq, onları lirik dramatik tərzdə əks etdirmişdir. O, hələ tələbəlik illərində ilk böyük əsəri olan bir hissəli simfoniyanı, iki simfonik poemasını, Azərbaycan suitasını, simli kvartet və s. əsərlərini bəstələmişdir. 1945-ci ildə Qara Qarayev ilə birgə yazdığı Vətən operasına görə Stalin mükafatına layiq görülmüşdür. Cövdət Hacıyev zirvələri adlanan 6-cı və Şəhidlər adlı 7-ci simfoniyaları sənətkarın vətəndaşlıq mövqeyinin parlaq ifadəsidir. Cövdət Hacıyevin Onu Zaman Seçib adlı 8-ci simfoniyası ümumilli lider Heydər Əliyevə həsr olunub. Cövdət Hacıyev 2002-ci il yanvarın 18-də 85 yaşında vəfat etmişdir. 7 fevral 2017-ci ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Cövdət Hacıyevin 150 yubileyinin keçirilməsi haqqında sələmcam imzalamış.